Videosu çox zəifdir. Görürsünüz, internet zəifdir. Salam dəyərli dostlar, əziz tamaşaçılar. Bugünlərin bir çəkilişimiz var. Əslində bu çəkiliş, yəni bu ailə haqqında dəfələrlə video reportajlarımız olubdu. Video çəkilibdi. Ailənin çox ciddi problemi var. Ailə çox ağır vəziyyətdədir. Səbəb də odur ki, ailənin bir üzvü, ailə başçısı, yanımda Əlişan xanımları görürsünüz. Anamızın oğlu, digər xanımın isə həyat yoldaşı, günahsız həbs həyatı yaşayır. Artıq 4 ildən artıqdır. Və mən günahsız həbs həyatı yaşayan hər bir insana biz yəni yanındayıq, dəstəyik. Əvvəla media olaraq yanındayıq. İkincisi də insanlıq borcumuzdur. Və qeyd edeyim ki, Həmid eyni zamanda adi sıravi bir vətəndaş deyil. Nə üçün? Çünki Həmid döyüşlərdə iştirak etmiş bir insandır. Döyüşlərdə ən qızğın vaxt özü döyüşlərdə olub. 90-dan, 91-dən 95-ə kimi bu insan döyüşlərdə iştirak edibdi. Qarabağ döyüşlərində döyüşçü olubdu. Yəni, həmin döyüşlərdə insan öz səhhətində çox ciddi problemlər yaranıbdı. Döş qəfəsində 24 tikiş var hal-hazırda. Özü də ağır travmalar alıb döyüş zamanı. Və bu cür insanları biz şərləyib, qanunsuz həbs etməklə, yəni bunun özü böyük bir səhvdir, böyük bir yanlışdır. Çünki bu cür insanlar həbs həyatı yaşamamalıdırlar. Bu insanların yeri həbs deyil. Ona görə də səs zəifdir. Ona görə də bu cür insanlara dəstək olmaq lazımdır və bu cür insanların o, necə deyərlər, günahsız həbsini, həbsdə yatmasına göz yummaq olmaz. Artıq neçənci dəfədir ki, biz Həmid haqqında video reportaj hazırlayırıq, ailəsi danışır bu haqda, ancaq heç bir nəticə yoxdur. Həmid hələ də günahsız həbsdə yaşayır, həbs həyatı yaşayır və Həmidin də hal-hazırda səhhətində çox ciddi problemləri var. Amma heç kim köməklik etmir. Baxmayaraq ki, ailəsi dəfələrlə müraciət edibdir bununla bağlı ki, onlar baxmayaraq çox müraciətlər olunubdur ki, Həmid həbsdə qanunsuz həbs həyatı yaşayır, Həmidin də səhhətində ciddi problemlər var, eyni zamanda iki az yaşlı körpəsi var, onların da səhhətində problemlər var, anasının da səhhətində problemi var. Ancaq buna baxmayaraq heç bir yəni, köməklik olunmur ailəyə. Yəni, Əliyev Həmid öz həbs həyatını yaşayır və məhkəmə sistemləri olsun, hökum çıxardanlar olsun, heç bir ədalətli hökum çıxarılmır. Bu insan ağır vəziyyətdə, ağır şəraitdə həbs həyatı yaşayır. İndi mən verəcəm Həmid Əliyevin anasına söz, Minayə xanım da danışsın bu haqda. Yəni, baxmayaraq dəfələrlə danışırdı, amma yenə də danışsın, özü də qısa bu haqda. Buyurun, Minayə xanım. Mən üzümü tuturum mühtərəm prezidentimizə. Bu mənim neçənci dəfədir ki, mən müraciət edirəm, mən öz dərdimi deyirəm. Mənim oğlum 4 ildir ki, günahsız yerə həbsdə yatır, ay bala. Mən bütün qurumlara getmişəm, nazirliklərin qapısında qalmışam. 4 ildir prezident aparatının qapısında qalmışam. Hələ neçə dəfə cəhd eləmişəm, mən özümü də yandıram. Axı, mənim balam döyüşçü olub. Vətənimiz üçün, torpağımız üçün canını qoyan, verən oğlan olub. Nəyə görə kiminsə balasının bədəlini mənim oğlum ödəsin. Mənim oğlum sıravi şofer olub. Günahı olubdur ki, bir sumka götürüb. O nə bilsin, onun içində nə var? 4 ildən sonra Allah köməyi olmuşlar, tutdu, gətdi. 4 il pulunu verdi, əsl cinayətkar canını qutardı. 4 ildən sonra məcbur oldu, tutdular, gətirdilər. Mənim şikayətlərim dayanmadan nazirliklərin qapısında qaldım. Prezident aparatının qapısında qaldım. Prokurorluqlarda qaldım. Xəstə canımla süründüm, dedim əsl cinayətkar tutulub gəlinəcək. Tutuldu, gəldi. İndi əsl cinayətkərə ağır cinayətlər məhkəməsində 9 il 6 ay iş verir. Mənim balamın günahsız 4 il yatıb, indi günahı nədir ki, buraxmaq fikirləri yoxdur. İndi neynəməyə çalışırlar? 9 gün mənim balam aclıq elədi. 9 gündə bir qurumdan mənim balamın dalından gedib orada bir vətəndaş, bir döyüşçü
oğlan, xəstə balaları, xəstə atası, xəstə anası, evsiz, eşiksiz bir şəxsiyyətli bir oğlan orada ölür. Gedək maraqlanaq deyən bir qurumdan adam getmədi. Nəyə görə biz nə eləmişik? Biz dövlətin qanununu pozmamışıq. Bir pis iş eləməmişik biz. Mənim balamın günahı nədir ki, 4 il günahsız yerə yatıb. Prokurorluq dedik, tutub əsl cinayətkarı gətirəcəm. Sənin oğlunu buraxacam xala. Olmadı. Daxili İşlər Nazirinin qəbulunda oldum dedilər, tutub gətirəcək. Haqq ədalət yerini tapacaq, ay xala buraxılacaq, buraxılmadı. 4 ili tamam oldu. İndi nə gözləyirsiniz? Mən üzümü kimə tutum? Kimdən kömək istəyim? Ay sizə qurban olum. 2 xəstə balası var. Mən özüm ağır şəkərəm, orqanlarım yoxdur. Təzikli adamam, atası xəstədir. Yeganə 2 xəstə balası var. Yeganə evimizə çörək pulu gətirən mənim oğlum idi. Onu da gözü dönmüş polislərin qurbanı oldu mənim balam. Pula görə mənim pulum olsaydı, mənim balam indi azadlıqdaydı. Məndən pul istədilər, tapıb verə bilmədim. Mən hardan alayım? Evim yox, eşiyim yox, sığınacağı yoxdur, körpə balalar. Mənim dişimdə gündə bu qohum qapısında, o qohum qapısında qalmışam. Və mən gedim, hardan kömək istəyim, kimdən kömək istəyim? Nazirliklərin qapısında qalmışam. O deyir, mənlik deyir, plan nazirin üstə get. Bu deyir, mənlik deyir, prokurorluğa get. O deyir, sənin oğlunun işi ali məhkəməlikdir. Bəs mən haraya gedim, kimin üstünə gedim? Ay sizə qurbanım. Mən üzə dözə bilmirəm. Bir dənə çarəm var ki, o 2 balasını, xəstə atanı, xəstə ananı gedəm prezident aparatının qabağında yatam, aclıq aksiyası keçirdəm, elə gündə-gündə ölməkdən bir dəfə ölək canımızı qutaraq. Başqa sözüm yoxdur. Mən sizdən kömək istəyirəm. Ay nazirlər, ay hakimlər, Allahınızı başınızın üstündə görün. Günahsız yerə mənim balamı orada öldürməyin. Onsuz ölür gündə orada. Mən qeyd edim ki, danışan döyüşçü, Qarabağ döyüşçüsü Həmid Əliyevin anası idi. Yəni, qeyd etdi, anamız da qeyd etdi ki, Həmidin həqiqətən vəziyyəti çox pisdir, həbsdədir, övladları səhhətində problem var. Yəni, ailə başçısı həbsdə olan da necə olar ailə? Yəni, bunu yaşayanlar bilir, yaşamayanlar da, yəni göz qabağında da görürsünüz. Hal-hazırda həyat yoldaşı sol tərəfimdə əyləşib, sözü verəcəm Həmid Əliyevin həyat yoldaşına. Həyat yoldaşı da Öz fikirlərini desin. Buyurun, Əminə xanım. Mən həyat yoldaşım, demək, 4 ildir da, 4 ildir günahsız həbsdədir. Biz bunu dönə-dönə qeyd eləmişik, heç kəs kömək eləməyibdir. İndi, nəhayət ki, Bakı Şəhər Prokuroru sağ olsun, tutdu, gətirdi Nəsibov Məhəmmədi, əsr cinayətkarı. Tutulub gəldi, ağır cinayətlərdə 9 il 6 ay iş verdilər. İndi verdilər işini verib, Nəsibov veribdir apellyasiya məhkəməsinə. Nəsibovun adamları gəldi bizim evə, 25 min pul təklif eləyirlər bizə ki, bəs siz şikayətlərinizi dayandırın, Həmid də izahatını verdiyi ifadəni dəyişdirsin ki, bəs sumkan mənim olubdur, Nəsibov xəstədir, səhhətində problemlər var. İndi mən onu bildirmək istəyirəm ki, dedilər ki, apellyasiya məhkəməsində bizim adamımız var. İndi oradan işini azaltdırmaq istəyirəm. Mən üzümü tuturam apellyasiya məhkəməsinin sədrinə. İmam müəllimə üzümü tutub deyirəm ki, İmam müəllim, bunların Nəsibovun pulu var. Onu bütün Qazaq xalqı bilir. Pulu var, pulunu verib canını qutarıb işini azaltdırmaq istəyir. Mənim pulum yoxdur, mənim həyat yoldaşım orada 4 ildir günahsızdır. Bu apellyasiya məhkəməsində də mənim həyat yoldaşımın işinə demək onlar ədalətdə baxmadılar. Bizim ifadə verdiyimiz zahat belə dəyişdirildi. Bunu danıb dal deyilənəsi bir şey yoxdur burada. Yəni, mən onu bildirmək istəyirəm ki, prezident qərar verdi, prezident. Dedi ki, bəs şəhid ailələri, əlillərə, müharibə veteranlarına kömək edin bunların, yəni, haqsız yerə yatır da. Mənim həyat yoldaşım müharibə əllidir, veterandır. Mənim qardaşımın biri müharibədə şəhid olub, biri əlildir. Yəni, mən onu bildirmək istəyirəm ki, cənab prezident, sizin verdiyiniz qərar elə verdiyiniz otaqda da qaldı. Niyə qaldı? Çünki bunu icra eləyənlər yoxdur. Mənim yoldaşımı icra eləyirlərsə, bəs nəyə görə mənim yoldaşım 4 ildir həbsdədir? İndi də əsl cinayətkar həbs olunub gəlibdir. Bunun günahı nədir? Bunun bir günahı olubdur ki, 15 manat pul müqabilində bir sumka veş götürübdür. Avtovağzalda hamı götürür. Aparır burdan rayona, rayondan bura. Bəli, Vita Mercedes 8 nəfərlikdə işləyir. İndi mənim onu bildirmək istəyirəm. 2 körpə uşağım var. Hər ikisinin səhhətində ciddi problemlər var. Bu 4 ildir bu yatır. Bunun bədəlini bunun balaları ödəyir. Bunun türmədə yatdığının
bədənin günahsız, bəli, günahsız yatdığını bədənin problem içindədir. Nəyə görə? Nəsibovun bədəlini həm mənim həyat yoldaşım ödədi, günahının bədəlini. Həm də mənim iki körpəm, xəstə qaynatam, xəstə qaynanam. Həmidin səhhəti necədir? Həmidin səhhətində mədəsindən qan gəlir, balnisada. Demək olar tutulub 4 ildir tutulubdur. Bu 4 ilin heç 6 aylı zonda yatmayıb, 10-cu kolonda yatmayıb. Bəs yanına ərzaq aparmaq necə? Valla, and olsun Allaha, ayda bir dəfə yanına gedəndə sevinirik ki, ayda bir dəfə heç olmasa quru siqaret aparmağa gücümüz çatmır. Neyin, bizə qazanc gətirən yoxdur. Qaynanamın, qaynatamın kartları bankdadır. Yəni banka da borcunuz var. Bəli, banka uşağımı əməliyyat elətdirmək üçün getdik, pul götürdük. Ondan 3 gün sonra həyat yoldaşım tutuldu, getdi. Bankdan götürdüyümüz pul da vəkillərə, bir də vəkillər də bizə Allahdı hamısı, bir də kirələrə. Bu qədər müraciət olunur, bax, bu qədər müraciət edirsiniz, mən də dəfələrlə çəkmişəm. Bu müraciət əsasında bu dövlət tərəfindən hər hansı bir, necə deyim, yardım olunur uşaqların bu xəstəliklə bağlı? Heç bir yardım olunmuyubdur. Heç bir yerdən bir qəpik bizə nə köməkliyik, nə bir heç adi mənim uşağım 6 ayda bir aparata düşməlidir, başında şiş var onun ki, görək o böyüyür, böyümür. Onu belə biz özümüz, öz xərcimizlə, güc bəlayla onu heç 6 ayda da apara bilmirik. Elə olur, 1 il 2 ay keçir aparırıq ki, görək, başında güclü ağrılar var, gözünün görməsi düşür o şey. Gözü demək olar, uşağın görmür. Biri də 9 yaşı var, ağır asma xəstəsidir. Nə deyə bilərəm? Mən bir onu istəyirəm ki, mən üzümü tuturam prokurora, tuturam prezidentə, tuturam ki, bu həqq ədaləti bərpa eləsinlər. Mən başqa heç nə istəmirəm, azadlığa çıxsın mənim həyat yoldaşım. Nədir bu məhkəmələr, o məhkəmənin üstə göndərir, bu məhkəmənin üstə göndərir. Bunun nə günahı var ki, bu gözləməlidir ki, nəsib o apellyasiya məhkəməsi nə qərar verəcək, nə hökum verəcək, nə eləyəcək. Öz günahlarını mənə nə var ki, apellyasiya məhkəməsi istəyir Məhəmmədi tutsun, istəyir güllələsin, istəyir də alnından öpsün, buraxsın, desin, gedişimlə məşğul ol. İndiyənə kimi mühakimlərin elədiklərini davam eləsinlər. Ancaq indi fakt, bunu tutub gətiribsiniz, mənim yoldaşım heç nə istəmirəm. Bir tələbim odur ki, mənim həyat yoldaşım azadlığa çıxsın. Heç nə istəmirəm, heç kimdən nə pul istəmirəm, nə heç nə istəmirəm. Bir onu istəyirəm, azadlığa çıxsın, haqq ədalət yerini tapsın da, deyirlər haqq ədalət. Hansı haqq ədalət var burada? Yəni, prezidentə bildirirəm ki, cənab prezident, sizin verdiyiniz qərarı, bu çöldəki prokurorlar, nazirlər, bu sizdən aşağı vəzifədə olanlar icra eləmək istəmirlər və eləmirlər konkret olaraq. Onu bildirirəm. Təşəkkür edirəm, Allah köməyiniz olsun. Sağ olun, çox sağ olun. Qeyd edim ki, Həmid Əliyev, yəni bir daha qeyd edirəm, Qarabağ döyüşçüsü olubdur. Döyüşdə vətən uğrunda döyüşən mərd oğlanlarımızdan biridir. Yəni bu cür oğlanların, onların ailəsinin bu zülmü çəkməyə göz yummaq məncə olmaz. Ona görə də məhkəmələri birbaşa ədalətə səsləyirəm. Yəni ədalətli qərar çıxardın, ədalətli hökm çıxardın ki, yəni insanlar və onların ailələri əziyyət çəkməsin. Çünki bir ədalətsiz qərar tək o həbsdə olan insanı yox. Eyni zamanda baxın, həyat yoldaşı, anası və onun körpə uşaqları, gələcəkdə o bir iki övladı var, bir oğlan və bir qız, gələcəyin əsgəridir, gələcəyin anasını böyüdürlər. Yəni bu cür ailəni əzmək, məhv etmək olmaz və Həmidin də vəziyyəti heç də yaxşı deyil. Heç onun arxasından ailəsi gedib normal ona necə deyirlər, ərzaq da apara bilmirlər. Bilirsiniz ki, həbsxanalarda yəni bu həbs həyatında yəni orada normal qida filan da yoxdur. Yəni səhhətində problem olan insanlara da ki, laf vəziyyətləri pisdir. Çünki normal qidalanmır, səhhət də bir yandan yəni çox vəziyyətləri ağırdır. Ona görə də məhkəmələri ədalətə səsləyirik ki, yəni ədalətli qərar çıxarılsın. Bu Qarabağ döyüşçüsüdür. Sabah mən əminəm ki, sabah döyüş olsa Həmid öndə gedənlərdən biri olacaq. Bu cür vətənsevər, vətənpərvər insanları gəlin həbsxanalarda günahsız yerə məhv etməyək. Yəni mənim sözüm bu qədər. Əslində yəni bitirirəm bunu. Təşəkkür edirəm yayımı izlədiyiniz üçün və bir xahişim var sizdən dəyərli izləyicilər, dəyərli dostlar, bacardığınız qədər dəstək olaraq ən azından bax bu videonu paylaşın ki, yəni bu insanların səsi yəni hər yerə çatsın, yəni səsləri eşidilsin. Sözünüz var əlavə nəsə? Sözüm yoxdur qurban oğlum. Heç bir sözüm yoxdur. Sözüm odur ki, kömək eləyin mənim oğlum azadlığa çıxsın. Çünki mənim vəziyyətim çox pisdir. Mən heç özümə gümanım gəlmir.
Xəstəyəm, 4 ildir mən iynə dərman ola bilmirəm. Bəli, ananın da vəziyyəti çox ağırdır, şəkər də ağır. Yəni ki, onun bu dəqiqə gedib işləmək istəsə də belə, həm səhhəti yol vermir, həm də bu yaşlı adama bizdə çox belə bir reallıq var. Siz gözəl bilirsiniz ki, o, yəni bu yaşlı qadın heç bir zaman, heç 30 yaşını keçsin, yəni bu reallıqdır ki, iş tapmaq çox çətindir. Hələ bu yaşlı qadına heç iş tapmaq çətindir. Oğlunun umudunda olan bir anadır. Yəni günahsız insanları bu cür həbslərlə, anaları bu cür gözü yaşlı etməyə, yəni böyük günahdır. Həm də eyni zamanda bir cinayətkar anası deyil, axı döyüşçü anasıdır. Məncə bu cür anaları da biz qorumalıyıq. Necə ki biz şəhid anaları bizim üçün bax belə dəyərlidir, əzizdir. Çox təəssüf ki bizim ölkədə də yəni o şəhid analarına da hörmət yoxdur. Məndən gözəl bilirsiniz, yəni çəkilişlərimizdə görmüsünüz. Ancaq gəlin şəhid analarıdır, döyüşçü analarımızdır. Bütün analar əzizdir, amma bu analar bizim üçün 10 qat daha əziz olmalıdır. Çünki onların övladları vətən uğrunda mübarizə aparan, döyüşlərdə iştirak edən insanlardır və inanıram ki döyüş olarsa Həmid bir daha gedər o döyüşə, çünki vətənpərvər insandır Həmid. Yəni Allah köməyi olsun ailənin və çox paylaşın ki səs, ailənin səsini adətə qurumlar da eşitsin, eyni zamanda kömək olsunlar, dəstək olsunlar və ədalətli qərar versinlər məhkəmə sistemləri. Təşəkkür edirəm diqqətiniz üçün, sağ olun.